Evdəkilərə salam Şəkidə. Bu dəfə gənc müğənni Vaqif Şıxəliyevin qonağıyıq. Biz qızı vermişik ona. Bu qız bizim qızımız. Bəli. Vaqifin elə bir şərti olub ailə həyatı quranda. Vaqif Şıxəliyev kimləri bəyənmədi? Müğənnilərin çoxsunun sənəti yoxdur. Gündəmdə olan insanın dalıcı çox sözləri danışılır. O nələrə etiraz etdi? Bu dəqiqə toy monopoli olub hamısı. Bunlar hamısı yalandır, boş söhbətlərdir. Qədim Şəkini qarış-qarış gəzib nələri görəcəksiniz? Evdəkilərə salam, çox maraqlı olacaq. Qaçırmayın.